Avigan kimi tanınan favipravir preparatının koronavirusa təsiri olması barədə əldə bir mənalı məlumat yoxdur. Yəni, İmumdünya Səhiyyə Təşkilatı da bu haqda rəy verməyib. Bu sözləri Axaraza Profesör Adil Qeybullah, Qarabazarda 5000 manata satıldığı iddia edilən favipravirin koronavirusa təsiri barədə danışarkən deyib. Profesör bildirib ki, bu virusun müalicəsi üçün spesifik antiviral dərman yoxdur. Bütün müalicə ümumi bədənin möhkəmlənməsinə və baş verən dəyişikliklərin korreksiyasına yönəlir. İnsanlar bunu anlamalıdır. Bir ara Arbidol adlı preparat adı çəkildi ki, virusun müalicəsində keyfiyyətlidir. Rusiya bu dərmanın satışından 2,4 milyard dollar pul qazandı. Bu, mənasız və heç bir təsiri olmayan dərman idi. Həmçinin kaletra, bu da o qəbildəndir. Ümumdünya Səhiyyə Təşkilatı elan etdi ki, bunlar təsirsiz dərmanlardır. Bədəni bunlarla zəhərləmək lazım deyil. İnsanlar bu cür informasiyanın arxasınca gedir deyə dəllallar ortaya çıxır. Ümumdünya Səhiyyə Təşkilatının bülletenləri var. Əsas məsələ, orqanizmin immun sisteminin möhkəmləndirilməsi və situasyon müalicədir. Yəni, hər bir xəstədə vəziyyətə uyğun müalicə aparılır. Adil Qeybula onu da bildirib ki, virusun müalicəsində keyfiyyətli dərman remdesivir preparatıdır. Remdesivir adlı preparat dengə qızdırması zamanı istifadə olunan dərmandır. Bu dərman effektli və çox bahadır. Onun Azərbaycana gətirilməsi real deyil. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.